İstiləkçilərimiz, bugün də daha bir yaz bazarlığımız hazırdır. Deməli, burada 2 ədəd səbətimizdir. Səbətimizin tərkibi haqqında məlumat verim. Ən sonda isə qiyməti haqqında isə məlumatlandıracağım. Deməli, başlayırıq ət məhsullarından. Deməli, hər səbətimizdə bir ədəd körpə əmli 9-10 kilogramlıq qəşək quzu qoyulur. Təzəcə kəsilmiş körpə hərəsinə bir ədəd quzu. 3 kilogram teyxa qara tikə sümüksüz mal əti körpə dananın sümüksüz qara tikə hissəsindən qoyulur. Hər pazarlığa 3 kilo, 3 kilo. Kənd çolpalarımızdır. Səhər-səhər tezdəndən kəsilən kəndlərdən yığılan hər qapıdan 5-5, 10-10 yığılan əsl təbii keyfiyyətli kənd çolpaları. Deməli, hər səbətimizdə 3 ədəd kənd çolpası qoyulur. Səhər-səhər tezdəndən kəsilir bunlar da. Deməli, sonra ət məhsullarımız bu qədər. Və burada keçirik ağartı məhsullarımıza. Təzə-təzə bişirilən gəncə döyğası tərkibində qəşək müxtəlif göylərdən istifadə olunubdur. Xalis nəhrə yağımız var. Bazarımızın tərkibində 1 kilogram yağlı şorumuz var. Təzə qəşək yağlı inək pendirimiz var. 1 kilogram şor da 1 kilogramdır. Əsil camış südünün qaymağı, gəncə qaymağı adından tanınır həm də. Səhər-səhər tezdəndən südün üzündən yığılıb. Hər pazarlığa bir qab qaymaq qoyulacaq. Sonra deməli, burada varımızdır xalis çiçək balı. Hər bazarlığa 1 kilogram xalis çiçək balı əlavə olunur. Deməli, burada keçək meyvə və tərəvəzlərimizə. Bazarlığımız deməli ki, yaz bazarlığıdır. Təzə-təzə yığılan Viktoriya çiyələyi, Şəmkirin, yerli sot, dadı şirin, yumşaq ətirli. O birisi çiyələklərdən çox fərqlənir, çox əla, çox gözəl dadı var. Sonra rozi pomidorumuz var, bu da Şəmkirindir. Hər bazarlığa 2 kilo 2 kilo qoyulur. Yerli xiyarımızdır 2 kilogram. Yerli limon qoyulur hər bazarlığa. 5 ədəd yerli limonumuz var. Nüvgərlik, badımcanlar, biparlar yığılıbdır. Hər bazarlıqda ayrı-ayrı komplektlər. Sonra bazarlığımıza nüvgərlik lovyamız da əlavə olunubdur. Bu da nüvgərlikdir. Deməli, sonra keçirik burada varımızdır bazarlığımızın tərkibində. Gəncə göyərtiləri, tərkibində reyhanı, tərxunu, bütün növ yeməli göylərindən hərəsindən bir dəstə təzə-təzə yığılıbdır. Ləpələrimiz var seçmə. Həm ləpə, həm meyvə qursu yığılıbdır. Deməli, gördüyümüz kimi bazarımızın tərkibində badam ləpəsi, ağ kişmişdir, fındıq ləpəsidir, qara kişmişdir, qoz ləpəsidir və meyvə qurularından qara gavalı qurusudur, qara ərik qurusudur, sarı ərik qurusudur və iri xurmadır. Hər bazarlığa bir ədəd belə bütöv padnus qoyulacaqdır. Sonra burada varımızdır teyxa qara çovdar unun çörəyi. Bu da təzə-təzə bişirilib səhər-səhər tezdəndən. Hər bazarlığa 2 ədəd heç bir qatqısı olmayan teyxa buğda unun, çovdar unun çörəyi. Qaymaqlı şirin çörəyimiz var. Müştərilərimizin ən çox sevdiyi çörəklərdən biri qaymağında, xamırında camış qaymağından istifadə olunur. Demək olar ki, bazarlığımız ən gözəl səviyyədə hazırlanıb. Bu, əsl yaz bazarlığıdır. Deməli, bu bazarlığımızın bir səbətin qiyməti 500 manat həcmindədir. Bütün hər bir şey ən gözəli, ən keyfiyyətlisi yığılır. İstəyən müştərilərimiz də öz zövqlərinə uyğun sifariş edə bilər. Çox sağ olun, təşəkkür edirik. İnşallah yığıb çatdıracaq bugün müştərimizə.